Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan əskərlərinin və Rus sülh məramlarının olduğu postda qumbara atan erməni əskəri yaxalanıb. Hadisə baş verəndən sonra ordumuz Şuşa-Laçın yolunu bağlayıb. Axıraz xəbər verir ki, Qarabağdakı separatçılar bununla bağlı ermənilərə çağırış ediblər. Azərbaycanla Ermənistan arasındakı münasibətlər ikinci tərəfin günahı üzündən yenidən gərginləşib. Yeni Sabah xəbər verir ki, buna səbəb Şuşaxankəndi yolunda erməni terrorçusunun nəzarət buraxılış məntəqəsinin yaxınlığında hərbçilərimizin olduğu postda qumbara atması olub. İnsident bugün səhər 7 radələrində baş verib. Xoşbəxtlikdən hadisə zamanı hərbçilərimiz arasında xəsarət alan olmayıb. Ərazidə xidmət edən sülh məramlı qüvvələr terrorçunu saxlayıb. Bundan sonra Ermənistan mediası Şuşa-Laçın yolunun bağlanması barədə məlumat yayıb. İsveçin paytaxtı Stokholmda Kanadanın Bombardier şirkətinin törəmə şirkətin keçmiş vitse-prezidenti Thomas Bimmer üzərində məhkəmə başlayır. Konkretas xəbər verir ki, Thomas Bimmer 2003-cü ildə Bombardier şirkəti ilə Azərbaycanın o zamanki Nəqliyyat Nazirliyi arasında bağlanmış Bakı Böyük Kəsik Dəmir Yol xəttinin yenidən qurulması layihəsi çərçivəsində siqnal avadanlıqlarının təchizatını nəzərdə tutan müqavilə çərçivəsində bəzi azərbaycanlı məmurlara atqat verməkdə ittiham olunur. Bimmerə qarşı rəsmi ittiham bu ilin iyun ayında irəli sürülmüşdü. Xatırladaq ki, ümumi dəyəri 350 milyon dollar olan həmin müqavilədən qiymətlərin kəskin şişirdilməsi və aralıq offshore şirkətlərdən istifadə olunması yolu ilə azərbaycanlı məmurlara 100 milyon dollar atqat ötürüldüyü bir neçə il əvvəl üzə çıxmışdı. Bu korrupsiya faktı böyük qalmaqala səbəb olub. Bombardier Kanada şirkətinin rəhbəri istifa verib və Dünya Bankı bu şirkətin iştirak etdiyi layihələrə kredit ayrılmasını dayandırıb. Həmin dövrdə Nəqliyyat Nazirliyinə Ziya Məmmədov başçılıq edirdi. O vaxt nazirliyin tərkibində olan Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri isə Nazir Mavini qismində Arif Əskərov idi. Thomas Bimmer şirkətdə bu layihəyə cavabdeh olan şöbənin rəhbəri idi. Biz hesab edirik ki, Bombardier şirkətinin Azərbaycandakı sifarişçilərlə sövdələşməyə girdiyi ona məlum olub. Prokuror Stefan Edlund ittiham irəli sürülərkən jurnalistlərə demişdi, bildirilir ki, həmin 100 milyon dollar atqatı alan Azərbaycan Dəmir Yolları məmuru həm də yerli Transsignal Rabitə MMC adlı şirkəti təmsil edirdi. Həmin şirkət Bombardier şirkətinin İsveç nümayəndəliyi ilə birlikdə Nəqliyyat Nazirliyinin elan etdiyi tenderi udub. Atqatın ötürülməsi üçün aralıq şirkəti olaraq Rusiya Dəmir Yollarının keçmiş tərəfdaşı Vladimir Yakunin təsis etdiyi Multiserver Oversize adlı offshore şirkətdən istifadə olunub. İndi Kanadanın The Globe and Mail qəzetinin müxbirinin Stockholm'dan hazırladığı məqalədə deyilir ki, İsveç prokurorları Bombardier şirkətinin Kanada baş ofisinin rəhbərlərinin bu sövdələşmədən əvvəl müqavilənin kimlərlə imzaladığını yoxlamışdılar. Yəni, onların korrupsiya sövdələşməsindən xəbərləri var idi. Prokuror Stefan Edlund bildirib ki, iş üzrə əldə edilmiş sübutlar Bombardier şirkətinin Monreal-adakı baş ofisinin rəhbərlərinin həmin Multiserv Oversize ilə kommersiya tərəfdaşlığına razılıq verdiyi qənaətinə gəlməyə əsas verir. Qəzet yazır ki, Multiserv Oversize Bombardier şirkətinin Azərbaycanda 340 milyon dollarlıq kontraktı udmaq üçün istifadə edilən qurama şirkəti idi. Bu şirkət həmçinin Bombardierin Rusiya, Monqolistan, Qazaxıstan və Türkmənistandakı layihələrdə də iştirak edib. Bombardier ilə Multiserv Oversize arasında tərəfdaşlıq müqaviləsi Moskvada Rusiya Dəmir Yollarının o zamanki rəhbər Vladimir Yakunin ilə Bombardier şirkətinin direktorları şurasının sədri Pierre Baudouin arasında imzalanmışdı. Bu çox nəhəng sövdələşmə idi və Stokholm üçün həddən artıq böyük görünürdü. Bu iş korporativ səviyyədə görülüb, prokuror deyib. Bombardier isə indiyədək Azərbaycanla bağlı layihədə hər hansı korrupsiya sövdələşməsində iştirakını inkar edirdi. Lakin bildirilir ki, ABŞ-ın Ədliyyə Nazirliyi də indi bu faktı araşdırmaqdadır. İsveç məhkəməsində baxılan işlə bağlı Bombardier şirkətinin mətbuat katibi Anna Kristofor bunları deyib. Hazırda korporasiyaya məlum olan informasiya əsaslanaraq bəyan edirik ki, Bombardier korrupsiya ödəməsinin hər hansı dövlət məmuruna ödənildiyini və ya təklif edildiyini təsdiqləyən heç bir sübut tapa bilməyib. Amma Bombardier daxilində yoxlama davam edir. Bu korrupsiya qalmaqalı müqavilənin bağlanmasından bir neçə il sonra İsveç kütləvi informasiya vasitələrində yer aldığı beynəlxalq araşdırma jurnalist qrupu tərəfindən ortaya çıxarılmışdı. Bombardier şirkətinin Kanadada yerləşən baş ofisinin bu sövdələşmədə iştirakına dair hər hansı dəlil olmasa da 2017-ci ildə şirkətin baş icraçı direktoru Pierre Baudouin istifa verməli olmuşdu. Bombardier şirkəti ilə Azərbaycan Nəqliyyat Nazirliyinin keçmiş rəhbərliyinin korrupsiya sxemində adı keçən Transsignal Rabitə MMC şirkəti isə 2019-cu il avqustunda könüllü ləğvini elan edib. Şirkətin Bombardier ilə 340 milyon dollarlıq müqavilədəki payı 40 milyon dollara yaxın olub.
Azərbaycanın Qarabağ İqtisadi Zonasının Rus sülhməramlarının müvəqqəti məsuliyyət zonasında olan hissəsində son günlər erməni rəsmilərin aktivliyi artıb. Ağ Araz xəbər verir ki, 7 noyabr Ermənistan Müdafiə Naziri Aşaq Karapetyanın Laçın dəhlizindən keçməklə Xankəndiyə gəlməsi, burada mövqələri yoxlaması, hərbi hissələrdə olması, daha sonra isə hərbi hissələrdəki əsgərlərə medal paylaması Ermənistanın 10 noyabr 2020-ci il bəyanatının bəndlərini pozmaqda israrlı olduğunun açıq-aşkar elan edilməsi idi. Bəyanatın sözü gedən bəndində erməni hərbi birliklərinin Rus sülhməramlarının yerləşməsi ilə Azərbaycan ərazilərindən çıxması göstərilsə də, İrəvanın imzaladığı və kapitulyasiya aktı kimi dəyərləndirilən sənədin il dönümündə nəinki erməni hərbçilərinin çıxarılması həyata keçirilməyib, əksinə onlara mövqe qurulub, Azərbaycan ordusu ilə üzbəüz yerləşdirilib. Bu görüntülər isə Ermənistan Müdafiə Nazirliyinin çəkiliş qrupu lenti alaraq yayıb. Aşaq Karapetyanın səfərindən bircə gün sonra erməni diversantlarının Şuşa ətrafına boru təmir etmək adı ilə yaxınlaşdığı məlum oldu. Azərbaycanın zəfər günündə Şuşada keçirilən rəsmi mərasimlər fonunda ermənilərin diversiya əməliyyatına cəhd etməsi bütün sərhədləri keçmək idi. Azərbaycan əsgəri əlbəttə ki, dərhal erməni diversiya qrupunun bir üzvünü yerindəcə məhv etdi. Digər 3 nəfəri isə ağır yaraladı və diversantlar ərazini dərhal tərk etməyə məcbur oldular. Ancaq bunun ardınca baş verənlər təsdiqləyir ki, gərginlik artan istiqamətdə davam edir və ermənilər düşünülmüş şəkildə provokasiyalara gedirlər. Bugün isə erməni terrorçunun Azərbaycan və Rusiya əsgərlərinin olduğu Şuşa yaxınlığındakı posta qumbara atmasının ardınca bəlli oldu ki, Ermənistan parlamentinin vitse-spikeri İşxan Saqateliyan və Daşnaqstun partiyasının ali orqanının nümayəndələri Xankəndidədirlər. Onlar Laçın dəhlizi ilə Xankəndiyə gələrək burada silsilə görüşlər keçirirlər. Silsilə görüşlərə isə separatçı terrorçuların parlament sədri Artur Tovmasyan, Təhlükəsizlik Şurası katibi Vitali Balasanyan daxildir. Aşaq Karapetyan Xankəndiyə gəlişini Azərbaycan rəsmi şəkildə sərt etiraz etdi və bu addımların yaxşı nəticələr verməyəcəyi xəbərdarlığı edildi. Bunun ardınca erməni parlamentinin vitse-spikerinin gəlişi ciddi mesajdır. 10 noyabr 2020-ci il bəyanatından sonra Ermənistan hökumətindən və parlamentindən kimsə Xankəndiyə gəlməyə cəsarət etmirdi. Hətta erməni mediası bunu Paşinyan hökumətinin götürdüyü öhdəlik Azərbaycanın tələbi kimi təqdim edirdi. Paşinyan administrasiyası da verdiyi açıqlamada belə səfərlərlə gərginliyi artırmağa ehtiyac olmadığını bildirmişdi. Demək, Ermənistan hökuməti belə səfərlərin gərginliyi artıracağını çox yaxşı bilir və məhz ona görə də indi bu səfərlərə gərginliyi artırmağa qərar verib. Bu qanunsuz səfərlərin diversiya əməliyyatı və bugünkü terrorla müşahidə olunması isə bir daha təsdiqləyir ki, Ermənistan təhlükəli oyuna başlayıb. Rus sülhməramlarının müvəqqəti məsuliyyət zonasında Rus klassiklərinə abidə və Rus pravoslav kilsəsi inşa etməsi, açılışlara isə Rüstəm Muradovun qatılması isə təhlükəli oyunda iştirakçıların heç də təksə ermənilər olmadığını düşünməyə əsasdır.